Salam əziz şagirdlər, hər vaxtınız xeyir. Gəlin bu gün sizlə xətti tənliklər sisteminin həllinin araşdırılmasına baxaq. Xətti tənliklər sistemi hansı şəkildə yazılır? Əvvəlcə onu yazaq. Deməli, A1x plus B1y bərabər C-yə A2x plus B2y bərabər C2-yə. Bu da C1 idi. Deməli, xətti tənliklər sistemində əsas 3 qaydadan istifadə olunur. Onlar hansılardır? A1 bölünsün A2 bərabərdir B1 bölünsün B2, o da bərabərdir C1 bölü C2 olarsa, bu tənliyin sonsuz sayda həlli var. Əgər A1 bölünsün A2 bərabər deyil B1 bölünsün B2 olarsa, tənliyin yeganə həlli var. Buna da yazaq sonsuz. Yox, əgər A1 bölünsün A2 bərabərdir B1 bölünsün B2 bərabər deyil C1 bölünsün C2 olarsa, o zaman bu tənliyin həlli yoxdur, yəni boş çoxluqdur.